Deyəsən bizdən danışıram. Deyəsən. Yenə o olaydı. Yenə yaşarsınız. O mala keçəydi. Heç dilini bəyənmirəm də. Çox sözsüz. İmkan olmaqla deyil, əgər elə zövqün olsun. Ya bunlar ideal adamlardır özləri. Onsuz da hamı bir-birini dalıdırlar. Verilişin sponsorları Yuvan Mobilya, Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət Məhsulları, Baku Dental Plaza və Oğuz rayonunda yerləşən Afra Otel.